Salamlar. Bu videoda MHM riyaziyyat test bankı adi və onluq kəsrlər bölməsi test 9 və test 10-da olan sualları izah edəcəm. Test 9-a birinci suala baxaq. A kəmiyyəti B ilə tərs, C ilə düz mütənasibdir. Deməli verilibdir ki A B ilə tərsdir. və a c ilə düz asılıdır. A 6-dır, B 8, C 3 olduqda C-ni 4 dəfə artırsaq, C nəyə bərabər olar? Gəl e, baxaq görək, s 4 dəfə artsa, digər e, kəmiyyətlər necə dəyişəcək? C a ilə düz asılı olduğu üçün, əgər C-ni 4 dəfə artırırıqsa, əlbəttə ki, A da 4 dəfə artacaq. Ancaq A ilə B tərsinə asılı olduğu üçün A 4 dəfə artırsa, B kəmiyyəti 4 dəfə azalacaq. A-nın qiyməti verilmişdi 6. 4 dəfə artırsa, A bərabər olacaq 4 vurağı 6, yəni 24. C-nin qiyməti 3 idi. B-ni yazaq. B-nin qiyməti 8 idi. 4 dəfə azalır. 8-i bölürük 4-ə b-nin yeni qiyməti 2 olur. c-nin də qiyməti 3 idi, ancaq 4 dəfə artırıblar. 3 * 4 12 olur. İndi baxaq cəmə. a + b + c 24 + 2 24 + 2 + 12-yə bərabərdir. Bu da bərabər olacaq 26 + 12 38. Cavabımız olur ə variantı. Keçək 2-yə. 2-də verilmiş hasinin qiyməti 5/3-ə bərabərdir. Fikir verirsinizsə, burada verilənlərdə hər birində məxrəcdə 2-nin kvadratı, 3-ün kvadratı, 4-ün kvadratı və sair n-in kvadratı verilibdi. Bizəsində onların kvadratlar fərqi ilə vuruqları ayıra bilərik. Yəni yaza bilərik Ə bəzən olur bu tipli suallarda 1 - 1/4, 1 - 9/1, 1 - 16/1 verib. Yəni burada ə, əslində biraz daha sadə şəkildə göstərir və bu yazılış bizə bir az istiqamət verir. 1 - 2/1 kvadratlar fərqi ilə və bir dəfə də yaza bilərik 1^2 - 2^2. Sonra bura davam edirik. 1 - 3/1 və

3də 2. 1 üstə 1/3 gəldik. 3də 4. 1-dən 4də 1 çıxdıq. 4də 3. Və s. 1-dən n-də 1 çıxanda n-də n-1. End bir. n-in 1-in üzərinə n-də 1 gələndə n-də n end üstə gəl 1. İndi fikir veririk ki, burada 1 + 1/2-dən və 1 - 1/3-dən alınan ədədlər bir-biri ilə qarşılıqlı tərstir. Sonra 1 - 1 + 1/3-dən 1 - 1/4 oradan alınan ədədlər qarşılıqlı tərslədlər də hasiləri 1 verir. Və onda belə çıxır ki, 1 - n-də 1-dən əvvəl gələn, bu 1 - n-də 1-dən əvvəl nə gəlirdi orada? Onda qeyd edək burda. Gəlirdi 1 / n - 1-də 1. Yəni əslində onun əvvəldə gələn burda Yəni burada qeyd edək, sonra ora yazarıq. 1 - n - 1-də 1-in kvadratı. Bu gəlir. Ona da bir dəfə yazırıq. 1 - n - 1-də 1. Bir dəfə də yazırıq. 1 üstə gəl n - 1-də 1. Sadələşdirəndə də görürük ki, n - 1-də n - 2 və n - 1-də n alırıq. Yəni əgər biz ə, həqiqətən də bunu yazsaq bu aldığımız kəsri yuxarıda qeyd etsək, burada arada. Görərik ki, n n-1 ilə n-1də n ixtisar gedəcək. Bu n-1də, n-2də ondan əvvəl gələndə, yəni ixtisar gedir o sonsuza. Sadəcə qal qalır burada lap əvvəldəki 1/2 kəsri bir də sondakı n-də n+1 en kəsri. Onları hesablasaq kifayətdir. Demək, onları bir-birindən vuraanda alırıq 2n də n+1 və nəticə nəyə bərabər olacaq? 5^3-ə. İndi bu aldığımız tənliyi həll etməliyik. 6n = çarpaz vurub 5n üstəgəl 5-ə. Burdan da n bərabər, vuruq, -n gəl, da bərabər olacaq 5-ə. Cavabımız olur C variantı. Keçək 3-ə. 3-də n bölünsün 2040 Düzgün kəsirdir. N-in neçə qiymətində verilmiş kəsr sonlu onluq kəsr olar? İndi xatırlayaq ə, sonlu onluq kəsrlər hansı kəsrlərdir? Sonlu onluq kəsrlər o kəsrlərdir ki, həmin kəsrin məxrəcindəki ədədin sadə vuruqları ayrılışında yalnız 2 və ya 5 vuruqları iştirak edir. İndi gəlin biz də baxaq görək bu məxrəcdəki 2040 ədədində hansı vuruqlar iştirak edir? 2040 Sadə vuruqlara ayırsaq 2-yə 1020, 2-yə 510, 2-yə bölürük. 200 50 5 3-ə bölünür 85, sonra 5-ə bölünür 17, 17-yə 1 dənə. Aha. Görürük ki, burada məxrəcin sadə vuruqlara ayrılışında 3 və 17 vuruqları iştirak edir. Halbuki həmin vuruqlar olmamalıdır ki, həmin bu gördüyümüz kəsr sonlu onluq kəsr şəklində göstərilə bilsin. Deməli, surətdə biz surətdəki ədədi ancaq və ancaq ə, 3 və 17 bir-birinə vura nə verir? Baxaq, 3 17-yə vurub 51-ə bölünən ədədlər olaraq seçəcəyik. Yəni e n-in yerinə 51x şəklində göstərilə bilən ədədləri yaza bilərik. Burada əlbəttə ki, x natural ədəddir. İndi 51-lə də 2040-ı ixtisar aparanda burada qalar 225, yəni 40. 40-da x. Alırıq x bölünsün 40. Məxrəci 40 olan bütün kəsrlər artıq sonlu onlu kəsr şəklində göstərilə bilər. Sadəcə burada şərtdə verir ki, düzgün kəsirdir. Ona görə də biz burada x-i e, qiymət olaraq 1-dən 39-a qədər 39 dənə ə, demək ədəd olaraq seçə bilərik. Cavabımız olacaq 3-də A variantı. Keçək 4-ə. Avtobus iki dayanacaq arasındakı məsafənin 7/5 hissəsini getdikdən sonra yolun 4/3-ünə çatmaq üçün daha 6 kilometr getməli idi. Dayanacaqlar arasındakı məsafəni tapın. Demək 4-cü sualda nə verilib? Yolun 7/5-i isə tutaq ki, dayanacaqlar arasındakı məsafə, yazaq məsafə. X-ə bərabərdir. Əgər 7/5 hissəsini gedibsə, 7/5x qədər məsafə qət edibdi. Və yolun 4/3-ünə çatmaq üçün daha 6 kilometr də getməli idi. 7/5x-in üzərinə 6 gələndə alacaq 4/3x. İndi bir tərəfə yığsaq, demək, kəsrləri lap 28-ə vuraq kəsr şəklində qalmasın. 28-ə vuranda olacaq 20x + 6 da 28-ə vursaq olar 168 = 21x-ə. Burdan da x bərabər olacaq elə 168 kilometrə. Cavabımız olur 4-cü sualda D variantı. 5-ə baxaq. a tam dövrdə b + b tam dövrdə a cəminin a + b cəminə nisbətini tapın. Gəlin bu cəmi hesablayaq. a tam dövrü onlu kəsrləri adi kəsrə çeviririk. 9 da b + b tam 9 da a = 9 da birinci kəsri düzgün olmayan kəsrə çevirsək 9 tam 9/9a 9/9a + b + digərində də 9/9b + a. Tamını məxrəcə vurub üzərinə sürəti əlavə əlavə edib sürətdə yazırıq. Məxrəcdə olur 9da demək 9a/b + 9b/a. Yəni 10a/10b bölünsün 9. Burdan da əgər onu ortaq vuruq çıxartsaq, a + b / 9. İndi bu aldığımız cəmi a + b-yə bölməliyik. 10 vurulsun a + b / 9 böləndə tərsinə çeviririk, vururuq 1 / a + b-yə. Və burada ixtisarlar gedir, nəticədə qalır 9-da 10 cavabda və variant olacaq C variantı. 6-ya baxaq. Əli müəyyən bir işi 6 saatda, Azər isə 9 saatda yerinə yetirir. Onlar birlikdə işin 9da 5 hissəsini neçə saatda yerinə yetirər? İlk öncə gəlin təyin edək ki, görək ikisi birlikdə bütün işi neçə saatda görür. Əgər bir işi Əli 6 saatda, digəri 9 saatda görürsə, ikisi birlikdə x bərabərdir, lap t bərabər yazaq. t bərabərdir 6 vurulsun 9 bölünsün 6 + 9 saata görəcək. Burdan olacaq 54 54 bölünsün 15. 3-ə bölərik. 18, 3-ə bölərik 5. 18 də 5-ə böləndə ikisi birlikdə bütün işi 3.2 saatda görər. İndi 9 da 5 hissəsini bizə lazımdır tapmaq. Əgər bütün işi, yəni 1-i bir bütün işdir hissəylə Tamdır. Şüday 2-də görürlərsə, 9-a 5-i də tutaq ki, x-ə görərlər. X bərabər olacaq. 3.2 vurulsun 9-da 5. 3.6. 18-i 5-ə böləndə 3.6 verir. 16-nı 5-ə böləndə 3.2 edir. 3.6. İxtisar gedir. 0.4 5-ə də vuranda alırıq ki, 2 saatda Cavabımız olacaq 6-da B variantı. 7-yə baxaq. 7-ci sualda fikir verilir ki, surətdəki ədədlər eynidir, məxrəcdə verilmiş ədədlər arasındakı fərq isə eynidir. Yəni 2 ilə 5 arasında fərq 3-dür, 5 ilə 8 arasındakı fərq 3-dür. Həmçinin 14-dən 17-yə qədər olan bütün ədədlər arasındakı fərq 3-ə bərabərdir. Onda bu cür kəsrlərin cəmini hesablayarkən Burda seçirik 2/2 kəsrini, lap birinciyini. Birdə axırancı 17/2 kəsrini. Onları bir-birindən çıxırıq. 2-dən 2 iki çıxılsın, 17-dən 2. Sonra vururuq. Vururuq. E, surətlə məxrəc arasında e, demək surətdə yazacağıq həmişə 1, məxrəcdə isə məxrəcdəki ədədlər arasındakı fərqi Yəni hər biri arasındakı fərq 3-ə bərabərdir, 3 yazırıq. Olur, 17-də 17 - 17 2 vurulsun 1/3. Yəni 15 bölünsün 17 vurulsun 1/3. 5 5/17. Cavab olacaq A variantı 7-ci sualda. Sonra 8-də Vüqar Turan, Ziya və dostlarının 5 ildən, demək 3 Dostu, dostum 5 ildən sonrakı yaşlarının cəmi 50 olacaq. Dostların hazırki yaşlarının cəmi neçədir? 5 il sonra hər birinin yaşı 5 vahid, yəni 5 yaş artacağından biz 50-dən çıxmalıyıq 3 vurax 5-i. Yəni 50 - 15 cavab olacaq 35, yəni C variantı. 9-a baxaq. 9-a verib ki, 3 a 5 surətdə, məxrəcdə isə a 3 5. Kəsri düzgündür, düzgün. Digəri 5 a 3 surətdə verilib. Məxrəcdə a 5 3 verilib. Kəsri düzgün olmayandır. A-ların sayını tapın. İndi gəlin baxaq birinci elə surətdəkindən. Surətdə biz A-nın yerinə əlbəttə ki e, burada 3-dən böyük qiymət qoymalıyıq. 3-dən böyük. İndi 3-ü qoya bilərikmi ona fikir baxacağıq. Demək A-ya gərək e, yuxarıda o gördüyümüz o kəsrə görə, birinci kəsrə görə təyin edirik ki 3-dən böyük qiymət vermək lazımdır ki düzgün kəsr olsun. 3 verənmər. Ona görə ki, 3 versək 335də 335, 335 alırıq. Hə bu düzgün olmayan kəsirdir. Aşağıdakı, yəni ikinci kəsrə görə də təyin edə bilərik ki, əgər bu düzgün olmayan kəsirdirsə, gərək a-ya demək 5-ə bərabər və 5-dən kiçik qiymətlər verək. Həqiqətən də 5 ola bilər. 553də 553 olur. 5-dən kiçik qiymətlər də versək bəlli uyğun gəlir. Yəni burada A-ya qiymət verə bilərik. 3-dən böyük 4, 5-dən böyük, 5-dən kiçik və ya 5-ə bərabər, sadəcə 5. Hər iki şərti ödəyən 4 və 5 ədədləri. Sayı da 2-yə bərabərdir. Variant olacaq D variantı. Ona baxaq. 10da ABCD ədədləri üçün gənlə sual üzərində işləyək bunu. Çox sadə sualdır əslində. Müsbət ABCD ədədləri üçün verilmiş bərabərsizlik doğru olduqda ABCD ədədlərini müqayisə edin. Fikir verək ki, burada bizə 4 sürəti bərabər kəsr verilibdir və sürətləri bərabər kəsrlərin müqayisə qaydasına görə məxrəci kiçik olan kəsr böyükdür. Əgər Birinci kəsir böyükdürsə, deməli onun məxrəci kiçikdir. Yəni b, a, d, c ədədləri üçün yaza bilərik ki, b < a-dan < d-dən, o da < c-dən. Əgər tərsinə düzsək, c > d-dən > a-dan, o da > b-dən. C, d, a, b cavabımız var e variantında. Sonra 11-ə baxaq. 11-də nə deyilir? 1 kran Boş akvariumun 4/3 hissəsini 9 saatda 2-ci kran akvariumun 3/2 hissəsini 4 saatda doldurur. Deməli biri 9 saatda, digəri 4 saatda doldurur. Hər iki kran eyni vaxtda açılarsa akvarium neçə saatda dolar? Birincidə bizə verilib ki, 4/3-ünü 9 saatda doldurur. 4/3-ünü 9 saatda doldurur. Tam bütöv Yəni akvarium neçə saatda dolur? O bizə lazımdır. 1-ci kran üçün 9-u böləcək 4/3-ə. Yəni 9-u vururuq 3/4-ə. 4/3-də 9 saatda dolursa, tamı 9/4/3, yəni 9 * 3/4. Yəni e, demək, 3, 3-ü də 4-ə vuranda 12 saatda dolur. İndi 2-ci kran üçün baxaq. Əgər 3/2-ni 4 saatda doldurursa, 4-ü bölməli 3/2-yə ki, görək bütöv akvariumu neçə saatda doldurur. 4-ü vururuq 2-də 3-ə, 2*3=6 saatda. İndi ikisi birlikdə t=12*6/12+6 18-də 90. Lab ixtisar aparaq. 12 vuraq 6 yazaq, ixtisar aparaq. 3 4 verir. Cavab olur D variantı 4. İndi burada xatırlayaq. Əgər bir ə, demək ə, bir kran hovuzu ta ki AS-da birinci kran belə deyək, qeyd yazaq. Əgər birinci kran hovuzu, hovuzda deyə bilərik, akvariumda deyə bilərik AS-da digəri bə sağda doldurursan ikisini birlikdə hovuzu x = a * b / a + b sağda doldurur E, ikinci bu qeyd bir olsun. Qeyd ikinde belə yazaq. Ta ki boşaldır. E, birinci kran kran hovuzu A sağda doldurur. Doldurur. Diğer ise. B sağda boşaldırsa x birlikdə hovuzu x bərabərdir a vur b bölünsün b - a sadə doldurar. Burda həmişə b böyük olmalıdır a-dan X halda qran dolmaz. Bəzən məsələlərdə ə, verir, təq ki, birinci qran hovuzu 3 saatda doldurur, digəri isə 2 saatda boşaldır. İkisi birlikdə ə, işləsələr hovuz neçə saatda dolar? Əlbəttə ki, 2 saatda demək 3 saatda doldurur, 2 saatda boşalırsa, yəni tez boşalır da bu dolmamış boşalır. Ə, bu halda hovuz heç bir halda dola bilməz. Yəni mütləq burada B A-dan böyük olmalıdır. Bu da bizim Oğuz məsələləri ilə bağlı qeydimizdir. Keçə növbəti 12-yə. 12-yə görə nə verib? 12-də verib də 110.17 kəsrini sonsuz dövrəli onlu kəsr şəklində göstərin. 17-ni bölməliyi 110-a. 110-a. Yerləşmə 0 dəfə. 10-u artırırıq. 1 dəfə 110 60, 60-ın içərisinə yerləşmir. 1 sıfır artırırıq. 5 dəfə yerləşəcək. 550. 500-ün içərisində yerləşir 4 dəfə. 440. Təkrar 60, 600-ün içərisində yerləşir 5 dəfə. 550. 4 550-ni çıxanda verir 50. 1 sıfır artırırıq. 4 dəfə. Və bu qaydada davam edir. Demək bu da olacaq. 0.1 və dövrdə 54. Cavab olur 12-ci sualda C variantı. 13-ə baxaq. 13-də k-nın neçə tam qiymətində 2k2 - 7k / 3 bölünsün 18 kəsri düzgün kəsr olar? Düzgün kəsrlər o kəsrlərə deyilir ki, surətdəki ədəd məqnatdan kiçik olsun kiçikdir 18 2k kvadrat - 7k - 3dən 18 çıxırıq 15 kiçikdir 0-dan diskriminantla vuruqları ayırmalıyıq -7-nin kvadratı -4 vursun 2 vursun -15 49 + 120 169 burdan k1 və k2 bərabərdir

Buradan intervalar üsulu ilə həll etsək -1.5 və 5 heç birinə alınmır, bərabərlik yoxdur. Müsbət, mənfi, müsbət. Kiçik olan aralıq k daxildir -1.5 5 aralığıdır. Neçə tam qiymətində? Burada k-ya tam qiymətlər vermək olar -1, 0, 1, 2, sonra 3 və 4. 6 tam qiymətdə ödənilir. 13-də cavab olacaq. Və bir də onu da qeyd etdim ki, burada e, düzdür bu adi kəsr bölməsi də. Ona görə biz mütləq fikir verməliyik nəyə? E, bu surət də müsbət olmalıdır. Surət müsbət olmalıdır mütləq. İndi yoxlayaq bu qiymətləri. -1 qoyanda 2 vurax -1-in kvadratı e, verəcək, demək 2 - 7 üstəgəl 2 -1 ödəyir mənfi bir ədədi 0 verəndə də ödənilir, 3 verir surət. 1 verəndə 2 - 7 - 5, yox, 1 ödəmədi. 2 versək 2 * 5 kvadrat 8, 8-dən çıxırıq. E, bu 2 də ödəmir. 3 verəndə 2 * 3-ün kvadratı 18, 18-dən səhkiz. çıxsaq 18-dən e, çıxanda 3 21 e 18-dən 21 çıxırıq mənfi 3 Yox, ödəmir. 4 verəndə 2 vurax 4-ün kvadratı 32. 32-dən 28 çıxırıq 4+3 4 də ödəyir. 3 dənə qiymət ödədi. Cavabımız olur E variantı. 13-dən. Səy keçək 14-ə. 14-də nə verilib? a^1/3b * b - 2/a ifadəsinin qiymətini tapın. AB hasilini də 3/5 veribdi. Bunu nəzərə almalıyıq. Gəlin bunu vurub açıq. A-nı B-yə vuruq AB. Sonra A-nı -A-da 2-yə vuranda -2. 1/3b-ni B-yə vuranda 1/3 + 1/3 və e, 1/3b-nin -a-da 2-yə vuranda -3ab-də 2. İndi ab-nin qiymətini yerinə qoyuruq. 3/5 - 2 ^ 1/3 - 2 / 3 * 3/5 = qoyaq ortaq məxrəcə gətirək. 3/5-nə lapec ortaq məxrəcə gətirmək ehtiyacı oqlu. 3/5-nə 1/3-ü toplasaq 3/6 eliyəcək. 3.6 2 deməkdir. -2 ilə +2 silah olacaq. Sadəcə -2/5 qalır. Cavab olur D variantı. 15-ə baxaq. 15. Verilibdir: a) 2/3, 1/4 və 3/5. Bərabər. Aha. Hə -hə. Kəsrlərdə əkkob tapma qaydası belədir. Biz çalışacağıq ki, burada elə bir ədəd tapıb qarşıya çıxardaq ki, elə bir kəsr ədəd tapıb qarşıya çıxardaq ki, həmin kəsri bu mötərzənin çarxına tam ədədlər yaransın. Həmin tam ədədlərə vuranda yenə həmin kəsrlər alınsın. Bunu da belə eləyə bilərik. 3, 4, 5, 3, 4, 5 ədədlərini hamısını bir-birinə vuraraq o məxrəc şəhək ədədləri 3, 4, 5-i vuranda 1 bölünsün 60 verir. 60-da 1 kəsrini qarşıya çıxardarıq. Sonra əko yazacağıq. Daha sonra bu 3/2 kəsrini, 3/2-ni 60-da 1-ə bölərik. Gəlin bölək aşağıda. 3/2-ni bölürəm 60-da 1-ə. Onda vuracam 60-a verir 20 40 bərabərdir 40-a 3də 2-nin əvəzinə 40 yazıram. Həqiqətən də 60-da 1-i yenidən 40-a vuran da 3də 2 alınır. Sonra 3də 2-ni bölürəm 4də 1-ə 3də 3də 2 yox 4də 1-i. İndi ikinci kəsrə keçdik. 4də 1-i bölürəm 60-da 1-ə. Vurmaq lazımdı onda 60-a. 15 burda alırıq 15. İndi yazanda 15, indi açanda, yəni 60-da 1 15-ə vuranda yenidən 4də 1 alınır. Sonra 5/3-ü yenidən 60/1-ə bölürük. Yəni vurmaq lazımdır yenə 60-a. 12, 36 verir. İndi onu da əvəzinə 36 yazıram və görürəm ki, həqiqətən də 60/1 36-da, 36-dənə vuranda ixtisar gedir və 12-yə ixtisar gedir 5/3 qalır. Artıq mən çəhirdə natural ədədlər olduğu üçün rahatlıqla bu əkobu hesablaya bilərəm. Sonra da aldığım cavabı 60/1-ə vuracağam. Olacaq həmin kəsrlərin əkobu. İndi gəlin 40, 15 və 36-nı demək sadə vuruqlara ayıraq. 42-yə bölürük. 20-yə bölürük. 10-a bölürük. 5, 5-ə bölürük bir dəfə. Çə bölürəm 5, 5-ə bölürəm. 1 dəfə 2-yə böldüm, 18, 2-yə böldüm, 9, 3-ə böldüm, 3, 3-ə 1 dənə. Bərabər olacaq 60/1 qalsın öz yerində, vuraq. 60/1 qalır, vuraq. 40 böyük ədədi seçirəm. Kiçikdə 36-ya baxsam, 2 * 2 vuruğu 40-ın çərəsində var. 2 dənə 3 yoxdur, həmin üçləri əlavə edirəm. Sonra 15 içinə keçirəm. 15-dəki 3 vuruğundan bir də nə yazmışıq. 5 vuruğundan da 40-ın içində var, ehtiyac yoxdur. İqtisar aparsaq e, burda 6 da 4. Deməli nə verir sürət? 120, 2-yə bölürəm 60, 6 verir. E, 40-ı 3-ə vurdum 120. 120-ni 60-a böldüm 2. 2-ni də 3-ə vurdum 6. Cavab olur 15-də B variantı. 16-ya baxaq. 16-da surətdə verib AB - 35, məxrəcdə verib BA + 10. Kəsri düzgün olmayan kəsirdir. Düzgün olmayan kəsirdirsə surətdəki ifadə məxrəcdən böyük və ya bərabərdir. Bu bərabərsizlikdən biz həll edib A + B cəmi haqqında fikir söyləməliyik. Gəlin indi həll edək.

Aynən, B əlbəttə ki, nəzərə almalıyıq ki, rəqəmdir. Çünki yuxarıda natural ədədin yazılışında ə, hər biri bir mərtəbənin qiymətini göstərir, mərtəbədəki rəqəmi göstərir. İndi ə, belə deyək. Burada a, biz B-yə qiymət versək, tutaq ki, belə yazaq da. A = B + 5 deyək. B-yə qiymət verə bilərik 1. P-yə qiymət 1 versək, onda A hansı qiymətləri ala bilər? Baxaq. A-ya qiymət verə bilərik 6-dan Alt, e, böyük 5, 6 də ola bilər də. Yəni 6, e, 7, sonra 8 və 9. Yəni bərabərsizlikdə tənlik deyil bu. Ona görə əgər B-yə bir qiymətini versək, burada A 1^5 6 olduğu üçün 6, 7, 8 9 qiymətlərini ala bilər. B-yə 2 qiymətini verəndə artıq A qiymət ala bilər 7-dən başlanır. 7, 7 8, 8 və 9. Sonra B-yə 3 qiymətini verəndə 8 və 9 qiymətlərini ala bilər. B-yə 4 qiymətini verəndə 9-dan böyük, sadəcə 9, böyük və bərabər sadəcə 9 qiymətini alır. İndi baxaq görək burada A+B cəminin ən böyük qiymət nə tapa bilərik? 1 ilə ən böyük burda götürmək olar 9-u 10 verəcək ən böyük. 1-ci sıranın ən böyüyü 10-dur. 2-ci sırada 2 ilə 9 ən böyüyü 11-dir. 3-cü sırada yazmışıq 3 ilə 9, 3 ilə 9-un cəmi 12-dir. Ən sonda 4 ilə 9 yazmışıq. 4 ilə də 9-un cəmi 13-dür. Yəni belə çıxır ki, elə ən böyük 13 tapa bilərik. Ona görə cavab olacaq B variantı. Keçək 17-yə. 17-də deyir ki, dəniz tortu bıçaqla 5 bərabər dilimlərə böldü. Sonra tortun bölmüş dilimlərindən ikisini Esmirə, Nəzrin və Aysel Ülkər arasında bərabər miqdarda paylaşdı. Ülkər tortun hansı hissəsini yedi? E, demək, nə veribdi? Dəniz e, tortu bıçaqla 5 bərabər dilimə böldü. Ta ki tort qəbul edək ki 1-dir, yəni tam 1-dir bütün 5 bərabər hissəyə bölübdür. 1/5 alınıbdır. Sonra tortun bölmüş dilimlərindən ikisini 1/5-dən 1/5. 1/5 + 1/5 nə verir? 2/5. Həmin bu 2/5-i də, də Esmirə, Nəzrin, Ayşə və Ülkar 4 nəfər arasında bölüb bərabər 2/5-i də 4-ə bölürük. 2/5 * 1/4 2/20 verir. Yəni Esmira, Nəzrin, Aysel, Ülkar hər birinə 1/10 bir hissə düşübdü. Ülkar tortun hansı hissəsini yeyib? 1/10 C variantı. 18 1 ədədin 1/3 hissəsi AB ədədinin 1/8 hissəsi BA ədədinə bərabərdir. 1/3 hissəsi AB olan ədətlə 1/8 hissəsi BA olan ədəd bərabərdir. Hissəsinə görə ədədi tapanda isə Ədədin hissə göstərənə də bölmək lazımdır. Yəni a b ni əgər biz bölsək 1/3-ə bərabər almalıyıq ba bölünsün 1/8. Çünki eyni ədədin hissələrindən söhbət gedir. Burdan alarıq 3 ab = 8 ba. İndi həmin yazılışları açırıq. Mərtəbə toplanları cəmi şəklində göstərsək 10a + b = 8 * 10b^a Burdan 30a^3b = 80b^8a Yəni ə, olacaq, demək 30-dan 8 çıxanda 22a = 77b 11-ə böləndə 2a = 7b a+b cəmini tapmalıyıq. Burda a da, b də hər ikisi rəqəm olmalıdır. Ə, demək ə, onda a-ya 7 b-yə də 2 qiymətini verə bilərik a7 b2 və ya onun mislləri də ola bilərdi sadəcə olaraq 7 və 2-nin mütləq vahiddən böyük mislləri artıq rəqəm vermir məsələn 7-ni 2-yə vuranda artıq 14 olur 14 də rəqəm deyil ona görə ancaq 7 və 2 götürə bilərik 7 ilə də 2-nin cəmi olur 9 variant olur e variantı 19-cu suala baxaq 19. 99/a a, a / 110/ bölünsün, b b ifadəsinin ən böyük qiymətini tapın. Aha, bərabərdir. Gəlin belə eləyək, bunları açıq bərabərdir. 99 məxrəci yenə mərtəbə toplamların cəmi şəklində yazıram. 10 + a + eyni ilə 110/ bölünsün. 10b^b = 99/ 11a^110/ 11b = olacaq 9/a^ 10/b. İndi biraz daha sadədir. Burada ə, ən böyük qiyməti ən böyük qiyməti tapmalıyıq. Əgər ə, ən böyük qiyməti axtarırıqsa, əlbəttə ki, a və b rəqəmdir, bunu nəzərə alaq. A və B-yə mümkün qədər kiçik rəqəm seçəcək. Ona görə ki, əgər kəsrin böyük qiymətini artırırıqsa, məxrəc mümkün qədər kiçik olmalıdır. A-ya da B-yə də ən kiçik rəqəm hər ikisində bir qiymətini verə bilərik, bir rəqəmini. 9-u 1-ə bölərik, üstünə gələrik 10 bölək 1, alaruq 9^10 cavab olacaq 19 C variantı. 20-ci suala baxaq. 20-də n-in neçə qiymətində n üstdə 2 faktorial bölünsün 120 kəsri düzgün kəsr olar? Əgər bu kəsr düzgün kəsrdirsə, surətdəki ifadə, yəni surətdəki ədəd mütləq məxrəcdəkindən kiçik olmalıdır. Və əgər biz burada 120 faktorialı yazsaq ki, ə, 5 faktorial Deməli n üstə 2 faktorial 5 faktorialdan kiçikdirsə, n üstə 2 də 5-dən kiçikdir. Yəni n < 5 - 2 = 3-dən. Burda n-ə biz qiymət verə bilərik. Demək 3-dən kiçik neçə qiymətində? 3-dən kiçik neçə qiymətində? Faktorial da 0-dan başlayır da. -2 vermək olar? Çünki -2 üstə 2 demək bu böyük 0 yazaq. Böyük bərabər 0 yazaq. n üstə 2 üçün. -2 vermək olar. Sonra lap -2 də çıxaqda hər tərəfdən də 2-ni. -2 <= n onda < 3-dən. Sonra -1 vermək olar, 0 vermək olar, 1 vermək olar, bir də 2 vermək olar. Bu 5 dənə qiyməti verəndə ə, artıq ə, başlayır 0 faktorial sıfır faktorial, 1 faktorial, 2 faktorial, 3 faktorial, 4 faktorial və bu aldığımız qiymətlərin hər biri də 5 faktorialdan kiçik olacaq. Kiçikdir 5 faktorial. Ona görə cavabımız olacaq burada 5 dənə, n-ə 5 dənə qiymət vermək olar. Sonra test 10-a keçək. Test 10-da birinci suala baxaq. Testonda 1-ci sualda bizə dövr onluq kəsrlər verilib, onları adi kəsrə çevirməliyik. Yazırıq 99da AB + 99da BC + 99da CA = 3 ta müxtəbir, yəni 0.3. Hamsinin məxrəci 99dur. Rahatlıqla 99-u ortaq məxrəc kimi yazmaq olar. Surətdəkiləri

99 bərabərdir 10 bölə 3. 11 ilə 99 ixtisar gedir, 3 ilə 9 və 3 elir. 9u 3-ə bölürük. A + B + C olur 3 * 10, yəni 30. Cavabımız olur birinci sualda B variantı. Sonra ikinci suala baxaq. 2-də e, verib ki A-nın neçə tam qiymətində 2A 7 sürətlidir, məxrəcdə də 375. Kəsri sonlu onluq kəsir olar. Demək, sonlu onluq kəsir. Sonlu onluq kəsirlər də o kəsirlərə deyirdik ki, məxrəcin sadə vuruqlarına ayrılışında yalnız ə, demək 2 və ya 5 vuruqları iştirak edir. Ona görə də gəlin Biz burada 375-in sadə vuruqlara ayırdaq görək 375-in sadə vuruqlara ayrılışında hansı vuruqlar var? 3-ə bölünür. 3-ə bölsək 1 dəfə 250 25 5-ə bölünür. 25 5-ə bölünür. 5, 5-ə 1 dənə. Demək 375 = 3 * 5^3. Burada 5 vuruqları iştirak edə bilər. Ancaq burdakı 3 vuruğu bizim üçün demək manətlik törədir ki bu sonlu onluq kəsrə çevrilsən. Ona görə biz sürətdəki ədədi, sürətdəki ədədçi var 2a7 veribdi. Həmin bu ədədi 3-ə bölünən bir ədəd olaraq seçməliyik ki yazanda sürətdə həmin ədədi, məxrəcləkindən 3-ə ixtisar getsin və məxrəcə sadəcə 5 vurquları qalsın. Deməli 2a7 ədədi 3-ə bölünməlidir. İndi xatırlayaq 3-ə bölünmə əlamətini. Ə 3-ə bölməm əlaməti belədir ki, ədədin rəqəmləri cəm 3-ə bölünürsə, ədəd də 3-ə bölünür. İndi toplayaq 2a + 7 = 9/a. A-ya hansı qiymətləri versək, bu cəm 3-ə bölünür. A-ya qiymət verə bilərik 0. Ortada durduğu üçün rahatlıqla, yəni ortada rəqəm olaraq 0 yazmaq olar. 1 rəqəmi olmaz, 2 olmaz, 3 olmaz. 3 olur yox, 3 olur. Sura 4 olmur, 5 olmur, 6 olur. Bir də 9-un özü olur. Bu 4 dənə rəqəmi qoyanda artıq e, sürətlə alırıq. Biz 207 3-ə bölünür, 237 3-ə bölünür, 267 3-ə bölünür, bir də 297. Və həmin kəsrlər də e, sonlu onluq kəsrə çevrilir. Cavabımız olacaq burada 4 dənə. Belə qiymət var. Sonra üçüncü e, kəsrə baxaq görək üçüncü sualdakı kəsri necə hesablayacağıq? Sürətdə hesablayıram, 1-dən 2-də 1 çıxıram, 2-də 1 alıram. Məxrəcdə hesablasam 1-üstə 2-də 1 gəlirəm. 2-də 3 vurulsun, 3-də 2, sonra vuraq 3-də 4 vurulsun, 4-də 3. Sonra 4-də 5 və s. bu qayda ilə Sondakı kəsrləri yazaq. 8də 7, 8də 9, 9da 9da. 10, 1də 9da 8. 9da 8. Baxaq görək. Əgər sürətləri 1 vursaq, 2 ilə 2, 3 ilə 3, 4 ilə sonrasında demək orada gəlir 5də 4 ixtisar gedir. 7 də əvvəldə 7 -də 6 var ixtisar gedəcək. 8-dən 8, yəni sürətdəki ədədləri vuranda biz alırıq 9 da 1 sürətdə. Məxrəcə baxıram. Məxrəcdə 3-lə 3, 3 4-lə 4, 5 gedir. 8-dən əvvəldə var orada 7 də 8 ixtisar gedəcək. 9-la 9 gəl gedir. Burada da qalır 2 də 10. Məxrəcdə də qalır 2 də 10. 2 də 10, yəni olacaq 9 da 1 vurulsun 10 2 1 5 cavab olur 45-də 1, yəni A variantı. Sonra 4-ə baxaq. 4-də A bölünsün B adi kəsrinin tam ixtisar etdikdən sonra 5/3 sadə kəsr alınır. A + B cəmi aşağıdakılardan hansına bərabər ola bilər? Yəni B-də A kəsrini ixtisar etdik, 5/3-ə bərabər aldıqsa A-nın 3 və 3-ün misilləri, B-ni də 5 və 5-in misilləri kimi təyin edə bilərik. Yəni A-ya 3x, B-yə də 5x deyə bilərik. Əgər o ikisini cəmləsək, alırıq ki, A + B = 8x-ə. Bu o deməkdir ki, A və B ədədlərinin cəmi mütləq 8-ə bölünməlidir. Burda verilən variantlar arasında 15, 26, 34, 24 və 18 ədədlərindən sadəcə olaraq 24 8-ə tam bölünür. Ona görə cavabımız o 4 də, D variantı. 5-ə baxaq. 5də x üsgəl 3/200 ədədi hər hansı natural ədəd olarsa, x-in onluq şarəsini tapın. Tutaq ki, 1 vahidə bərabərdir. Burdan x-i tapmaq üçün 1 - 3/200-ü hesablamalıyıq. 3-ü 2-yə bölürük, 1.5, 100-ə də böləndə 1 - 0,15 1-dən çıxanda da olur 0,985. Yəni həmin bu x ədədinin onluq işarəsi, yəni vergüldən sonrakı hissəsi olacaq 985. Yəni burada nəzərdə tutduğu kəsr hissədə dayanan ədədlər də 985dir. 5də olur A variantı. İstənilən natural ədəd burda qoya bilərdik, yəni 1-in əvəzinə 2, 4, 5, nə istəyirsiniz qoya bilərsiniz. Onsuz da yekunda cavab həmişə ə, alınacaq 0. tam, ə, yəni onluqda, yəni onluq kəsr hissədə dayanan hissə olacaq 985. Sonra 6, 6-cı suala baxaq. 6-cı sualda ver həm Burda nə verib baxım. 6-da verilən ədədləri biz gəlin mərtəbə toplanların cəmi şəklində yazaq. Onda daha rahat olar. Əslində belə də eləmək olar, amma gəlin yazaq. Eybi yoxdur. Yazaq. Deməli a / 0.1a / 0.01 0.01a 0.01a / 0.001a qara burada vurma işarələri var arada. Son məxrəcdəkinə yazacağıq. 0 e, tam demək e, birinciyini yazırıq 0.1 bir vuraq a üstəgəl 0.01 vuraq a üstəgəl 3-cü a rəqəmdə durur mində 1-də 0.001 vuraq a. Bu birinci ədədin açılışıdır. Çıxaq 0 tam %1 * a - 0,001 * a Burdan islah olanlar var. Onları islah etdikdən sonra məxrəcdə qalır 0,1 a Surətdə nə olacaq? 1 tam 1 tam e mində 111a cəmliyirik əmsalları a-lar gedir 0,1-ə də böləndə 11,11 %11 alınır. Cavab olur 6-cı sualda b variantı. 7-yə baxaq. 7-də verib ki, a b c-nin abs natural ədədləri üçün natural ədədləri üçün a üsəgəl b bölünsün c üstəgə 0 tam dövürdə 2 onu da yazaq 9 da 2. bərabərdir 49 bölünsün 11 bərabərliyi doğru olarsa a + b + c cəmini tapın. Bu tərəfdə gəlin biraz sadələşdirmə aparaq. a üstəgələk 9 b bölünsün 9 c üstəgəl 2 bərabərdir 49 bölək 11-ə. Bunu da çevirsək 49-u 11-ə bölsək 4 tam 11-də 5 alarıq. Yazmaq olar ki 4 + 11-də 11-də 5. 4 + 11-də 5. Məxrəc hissəyə bir qiymətini verəndə 11 olacaq, amma surət ödəyərmi? surətdə ödəmir desən, e, amma 9-a bölməlidir də surətdəki ədəd bu kəsrin. Surətdəki ədəd 9-a bölünməsi üçün 4 tam yazanda olmur. 3 dəfə bəs yazsaq 33, 33. 16 2 dəfə yazsaq 22 çıxanda 27, 2 dəfə yazsaq alınır. Bu 4-ü yazarıq 2 2 tam. 11-də 22-nsi də 22 27 gələndə olacaq. 2 gücə 11 də 27. -di. 27. -di. İndi yazmaq olar. Görürük ki, burada A-ya 2 qiymətini verərik, B-yə 3 qiymətini, C-yə də 1 qiymətini. Bu qiymətləri verəndə bu alınır. Hə. A-ya 2 verdik. Ə, oldu 2 tam. Sonra 9 vurduq 3-ə 27 alınır. 9-u 1-ə vurduq, üstünə 2 gəldidə 11 eləyir. 2 i̇şte, tam 11də 27-ni də çevirəndə 11də 49 alınır. Burada ə, biz 49-u 11-ə böləndə tam hissədə, yəni a-ya qiymət olaraq 1 verə bilərdi, 2 verə bilərdi, 3 verə bilərdi, belə 4 verə bilərdi. 1 verəndə 49-dan 11 çıxırıq. 49-dan 11 çıxanda ə, demək surətə qalır ə, 38. 38 3-ə 9-a bölünmür deyə 1 olmur. 3 verəndə 33. 49-dan 33 çıxırıq 16. 9-a bölünməyəcək surətdə yazanda Sonra e, 49-dan da 44 çıxanda 5+5 də 9-a bölmür, sadəcə 2 qiymət ödədi. 2 e, a/b+c 2/3+1 cavab olur 6. Yəni C variantı. Sonra 8-ə baxaq. Aşağıdakı ədədlərdən hansı ən kiçikdir? 8-də. Aha. E, gəlin burada çevirmələr aparaq, görək nəcə eləyə bilərik? Bəlkə bəzilərini müqayisə ilə çıxardaq, sonra biraz azalsın. Məsələn, dövrədə olanları bir müqayisə edək. C, D, E variantlarını bir yerdə müqayisə eləyə bilərik. C, D, E variantları içərsindən baxıram ki, lap bəkə B, C, D-ni. BC, yox, B yox. B ilə C-ni. B ilə C-ni birinci müqayisə edək. Ə birinin sürəti 0.4-dür, birinin sürəti 0.4-dür. Əlbəttə ki, 0.4 0.4-dən daha böyükdür, çünki vergülən sonra sonsuz şəkildə 4 rəqəmi təkrarlanır, amma o birində 4-dən sonra sıfırlar gəlir. Yəni burada ilə biz C variantını çıxardacağıq. Burada C variantını çıxardırıq. Bizə kiçik olan lazımdır. C böyükdür. Qalır hələ ki B. B-nə də ee sonra D variantı D variantındakı ədəd C-dən də böyükdür. Yəni onu o da lazım deyil. Onu 0.4-də 41 var 5-ə bölürük, 1 də var özü. Əlbəttə ki, özü daha böyükdür. Bu E variantını da ee yazmaq olar. Iı, demək, 1/2 * 0.4 bu 2 * 0.4 də əlbəttə ki, D-dən də böyükdür, C-dən də. Ona görə E variantı da deyil. Qalır ayına B arasında. Ə, qalmışıq. İndi a ilə b-ni də müqayisə edək, elə çevirib 1 bölünsün 0 tam dövrdə 4-ü yazaq 9-da 2, 9-da 4, 9-da 4 də, -də çevrilir 4-də 9 olacaq. 4-də 9. O1-i də çevirsək 5-də, yox 50-də. 50-də 40 yazarıq. Yox, 50-də 4 yazarıq. 10-a 10 vurdum sürətə məxrəc. 4-də 9-da Əlbəttə düzgün olmayan kəsrlərdə 2 tam 4də 1 elirik. 2 tamda əlbəttə ki digərindən böyükdür. Ona görə cavab burda B qalır. Sonra 8-i dedik. Sonra 9-a baxaq. 9-un sürəti ayrıca hesablayaq, məxrəci də ayrıca. 42-də 1 + 56-da 1 + 72-də 1 + 90-da 1 bərabərdir.

0.1 bərabərdir. Həqiqətən də 1/6-dan 1/7 çıxanda 6 vurax 7 bir alınar. Elə də digərləri. Burada 1/7-dən 1/7, sonra 1/8-lər, 1/9-lər islah olur və qalır 1/6 - 0.1. 0.1-i 30-a gətirsək, 30-da 5-ə vuraq, o birini 3-ə vuruq, 5 - 3, yəni olur 2 bölək 30, 15-də 1. Bu sürətdəki ifadədir. İndi məxrəcə baxaq. Məxrəcdə veribdi

9/1 - 10/1^ 10/1 - 11/1^ 11/1 - 12/1 və 9/1, 10/1, 11/1-lər islah olacaq. 8/1 - 12/1 qalır. 3-ə vuraq, digərində 2-yə vuraq. 24-də 3 - 2 24/1. Aldıq 15/1, birdən 24/1. Bir. Onları da bir-birinə bölürük. 15d1-i bölürük 24d1-ə. 15d1-i vurmalıyıq 24-ə. 3-ə bölünür 5, 3-ə bölünür 8. 8-lə 5-ə böləndə 1.6 cavab olur. D variantı. Keçək 10-a. Onda surətdəki və məxrəcdəki ədədləri mərtəbə toplamların cəmi şəklində yazmalıyıq. Birinci ədəd mina üstəgəl 100b^10c^d - 100b - d - 10c - a məxrəcdə veribdi 100a^15c - 10b - c^10a^a = 100 b ilə 100 b islah olur, d ilə d islah olur, 10 c ilə də 10 c. Olur 1001 a. Məxrəcdə 10 b ilə b, c ilə c islah olur, məxrəcədə də qalır 111. 111 a. A-lar getdi, qaldı 1001 bölünsün 111. bərabərdir Sürətdə çıxmadı. Minadan çıxırıq A-nı, yəni 999A. 999-u da 111-ə bölürük, cavab verir 9. Variant olur onda E variantı. 11-ə baxaq. 11 də də həmçinin mərtəbə toplanların cəmi şəklində yazmalıyıq. Burda A tamdır, təklikdə dayanır, yəni A * 1 üstəgəl 0-da yoxdur. B 1%-də dayanır. 0,1 * B + B təklikdə dayanır. B * 1 üstəgəl A hüslikdə dayanır. 0,1 * A. Sonra məxrəcdə də dövürdə verib 9-da A üstəgəl 9-da B bərabərdir. E, Surətdə yazacağı 1,1% A üstəgəl 1,1%b bölünsün 9da a^b 1,1%-i əgər ortaq vuruq çıxartsak a^b bölünsün ə, demək a^b bölünsün 9 burada a^b-lər ixtisar gedəcək olur 9,1% 9 cavabımız olur 11-dən e variantı 12-də verilib. A b ədədi ilə B ədədinin cəmi 99-a bərabərdir. Buradan biz aça bilərik yenə mərtəbə toplanların cəmi şəklində göstərsək 10a + b + 10b + a = 99. Olur 11a + 11b = 99. 11-i ortaq vuruq çıxardaq. a + b bərabər 99. Burdan a + b məlum olur ki, 99 bölünsün 11, yəni 9-a bərabərdir. İndi ə, baxaq bizdən istənilən ifadəyə a tam dövrdə b üstəgəl b tam dövrdə a ifadəsinin qiymətini tapın. Yazacağıq a tam 9da b üstəgəl b tam 9da a bərabər olacaq 9-da. Əgər qarışıq ədədləri düzgün olmayan kəsr şəklində yazsaq, 9a/b + 9da 9b/a. Tamı məxrəcə vurub üzərinə surəti əlavə etdik və hər biri üçün surətdə yazdıq. 9-da cəmləyəndə surətlər cəmlənir. 9a ilə a-nı cəmləyirik, b-nə də 9b-ni. Olacaq 10 a x^10b burdan əgər onu ortaq vuruq çıxarçaq a+b vurusunun bölünsün 9 a+b-nin qiymətini əvvəlcədən təyin etdik ki 9-a bərabərdir 10 vurax 9 bölünsün 9 cavab verir 10 a variantı keçək 13-ə 13-də verilib 1/6^ 24/1^ 60da 1 üstəgəl vəsaitə üstəgəl 720də 1 ifadəsinin qiymətini tapın Məxrəcdəki ədədlər üçün yazmaq olar ki 1 bölünsün 1 vurax 2 vurax 3 üstəgəl 1 bölünsün 2 vurax 3 vurax 4 üstəgəl 60-ı yaza bilərlər, 3 vurax, 4 vurax, 5, 5 üstəgəl və s. 720-ni də görənəcəyə yazmaq olar 720-ni. 4 5 6 4 5 6 niçə verir? 120 verir. 1 6 7 7-ni 30-a. 3 4 5 4 5 6 5 6 7 5 6 7 Sonra 6 7 8 olmayacaq. 7 8 9 olmur. 8 9 10 72 10 verir. Deməli, axırıncı 8 9 10 olmalıdır. Yazaq axıra 8 9 10 720-nin əvəzinə. 8 9 10 = Bunu həll etmək üçün Birinci kəsirdən 1 bir bölünsün 1 vuraq 2 seçirik. Sonuncu kəsirdən də 1 bölünsün 9 vuraq 10 yazırıq. 1 bölünsün 1 vuraq 2 çıxılsın 1 bölünsün 9 vuraq 10 və vurulsun. Surəti həmişə 1 yazırdıq. Məxrəcdə isə 1-nə 2 arasındakı fərq də 1dir, 2-nə 3 arasındakı fərq də 1dir. Həmçinin digərlərində 2-nə 3 arasındakı fərq 1, 3-nə 4 arasındakı fərq 1. Həmin o yazdığımız 1-lərin cəmi olur. 1 + 1 = olacaq 2-də 1 çıxılsın 90-da 1 vurulsun 2-də 1 bərabərdir. 45-ə vurmalıyıq 90-da 45-dən 1 çıxırıq 44 vurulsun 2-də 1, 44-lə ixtisar gedir 22 2-yə bölünür 11, 45. Cavab olacaq 45-də 11. Yəni E variantı. Keçək 14-ə. 14-də 2-dən 2-də 1 çıxanda olur 2-də 2, 2 vurulur ki 4 - 1 3 vurulsun. Ə 2-dən 3-də 2 çıxanda 3-də 2-ni 3-ə vuruq 6, 6-dan 2 çıxırıq 4. Sonra 4-də 2-ni vuruq 4-ə 8, 8-dən 3 çıxırıq 5 -də, vurulsun və s. Sonucu kəsirdə olur 25-də. Lap birinci əvvəldəkini yazaq, lap aydın olsun deyə. Burda yerləşir nə? 2 - 20 4-də 23. Çıxanda olacaq 20 4-də 48, 48-dən də 23 çıxanda 25 vurulsun 2-dən 25-də 4 çıxanda 25-də 25-i vurux 2-yə 50, 50-dən 24 çıxırıq 26 və görürük ki, burada 3-lə 3, 3 4-lə 4 ixtisar gedir. 5-dən sonra orada gəlir 5-də 6 ixtisar gedir. 24-dən əvvəl 23-də 24 var, ixtisar gedir. 25-lə 25 ixtisar gedir və cavabda qalır sadəcə 26 bölünsün 2 olur 13, A variantı. 15-ci suala baxaq. 15-də verilib ki, A və B qarşılıqlı sadə ədədlərdir. 8/3 < A/B < 5/2. Şərti doğru olarsa, B - A fərqinin ən kiçik qiymətini tapın. Əgər bu 8/3 və 2/5 kəsrlərini tərsinə çevirsək, onda yazmalıyıq 2/5 < B/A, o da < 3/8 və 2/5 e, 2 tam 1/2 deməkdir. Kiçikdir b bölünsün a o da kiçikdir 2 tam 3/2-dən. Hamsından ikini çıxsaq alınır 1/2 < b/a - 2 < 3/2. İndi çalışacağıq ki, bu b/a - 2 ifadəsinə ən kiçik qiymət axtaraq. Və e, demək 0 1/2 təxminən 0.5-dir. 3/2 də, də təxminən 0.46-dır. Mən bura məxrəcə 1-lə başlayan kəsr yaza bilmərəm, çünki məxrəcə 1 yazam surətə də ən kiçik 1 yaza bilərəm, 1/1 bir, və həmin kəsrlərin arasında yerləşmir. Məxrəc 1 ola bilməz. Məxrəcə 2 yazsam, surətə 1, 1/2 yazıram, 0.5 daxil deyil. 2-də 2 yazan kimi də 1 olur, bir də daxil deyil, həmin aralıqda deyil. Sonra məxrəci demək 2 də olmaz. Məxrəci 3 üç yazsam 1/3 1/2 ilə müqayisədə kiçikdir. Ona görə daxil deyil. Sonra 3/2 yazsam elə özünü verir. O da olmaz. 3/3 də aşır. Deməli 3-lə də ola bilməz. Məxrəcə 4 dörd yazsam 4də demək 1 0.25-dir kiçikdir. 4/2 0.5-dir daxildir. 4/3 0,75 oda böyük ədəd verir. Deməli 4-lə də ola bilməz. Məxrəcə 5 yazsam, 1/5 yazanda 0,2 alıram, yerləşmir. 5/2 yazıram. 5/2 yazanda məxrəcdə olacaq ə, deməli 0,4, o da daxil deyil. 5/3 yazıram, 0,6 və alıram ki 5/3 yəni mümkün qədər Ə, surət və məxrəci kiçik təyin etdiyim ə, demək aha kəsirdi. Yəni mümkün qədər surət və məxrəcin kiçik olduğu kəsirdi və hansı ki həmin kəsrin qiyməti də 0.5-dən 0.46 arasında yerləşir. Amma bu 5/3 nədən alınıbdır? Yəni nəyə bərabərdir? Hansı ifadənin qiyməti 5/3-dür? b/n-dan çıxılsın 2-nin qiyməti 5/3-dür. Buradan bizə lazımdır b bölünsün a-nın qiyməti. 5də 3 + 2 olur 5də 2 vur 5 10 üstünə 3 gəlirik 13. 5də 13. 5 ilə -də, -də, də 13 qarşılıqlı sadə ədədlərdir. Yəni biz elə 5 ilə 13-ün qiymətini götürə bilərik. Burada bizə lazımdır b ilə a-nın fərqi, b - a-nın ən kiçik qiyməti 13 - 5 cavabda olacaq 8. Yəni variant olur E variantı. Keçəy növbətə suala. 16-cı suala baxaq. 16-da sürətdəki ifadədən mötərizə daxilindən hər birindən 2 vurul çıxardacaq. 2-lərin sayını sonda hesablayacam. Hələlik mötərizənin çərçivəsində nə qalacaq onları qeyd edək. Qalır çıxal, 1 - 4/1 birinci mötərizədə. 2-ci mötərizədən 1 - 9/1. 1 - 16də 1 və s. 1 - 225də 1 və 1 - 256də 1. 4 2-nin kvadratıdır, 9 3-ün kvadratı, 16 4-ün kvadratı, 225 15-in kvadratı, 256 16-nın kvadratı. 2, 3, 4, 15 və 16. Onların sayı qədər də 2 vuruğu var. Sayd əlbəttə ki 16-dan 2 çıxırıq, 1 də üstünə 1 gəlməli. 15 dənə 2 vuruğu var. Elə əvvəldən yazmalı idik. E, 2^15. Axırda yazacam vuraq 2^15 bərabər olacaq. 1 - 1/4 bir dəfə 1 - 1/2, 1^1/2 şəklində ayırsaq, 1 - 1/2 1^1/2. Sonra vuraq

bərabərdir. Burada görürük ki 2/3 ilə 3/2 hasilı 1 verir. 3/4 ilə 4/3, 4/5 ilə 5/4 var. 15/14-dən -də əvvəl 14/15 var. 15/16-nın 16/15 16 vəsarı ixtisar gedir və burada qalır 1/2 * 16/17 * 2^15 = 17 qalacaq o 16 2 vurax 16 2 üstü e, 4 5 2 üstü 5 deməkdir. 2 üstü 5-i də əgər e, biz vursaq 2 üstü 15-ə e, bölsək 2 üstü 15-i 2 üstü 5-ə olar 17 vurulsun 2 üstü 10. Bu surətdəki ifadədir. İndi həmin surətdən aldığımızı bölməliyik məxrəcdəkinə. Yəni 17 vurulsun 2 üstü 10 bölünsün 17 vurulsun 2 üstü 6. İxtisar gedəcək. 2 üstü 4 qalır, 2 üstü 4 də 16 deməkdir. Cavab olur E variantı. 17-yə baxaq. 17-də deyir ki, Sərdar bir işi 10 günə, Hüseyn 16 günə, Həsən 8 günə yerinə yetirir. Sərdar və Hüseyn 5 gün işlədikdən sonra qalan işi Hüseyn və Həsən yerinə yetirdi. İş neçə günə yerinə yetirildi? İlk öncə Sərdar və Hüseyn birlikdə 5 gün işləyir. Onda 5 * 16.5. 80 ortaq məxrəcidir. 8-ə 5-ə 80-də 40 * 25, 65 hissəsi görülür. İşin qalan hissəsini tapmaq üçün 1-dən 80-də 65-i çıxsaq, qalırıq 80-də 15. Demək işin 80-də 15 hissəsi qalır. Hissəsi qalıb. Sonra qalan işi Hüseyn və Həsən birlikdə yerinə yetirir. Hüseyn bir işi 16 günə, Həsən də 8 günə yerinə yetirirsə, ikisi birlikdə işi 16 vurulsun 8 bölünsün 16 + 8 günə yerinə yetirəcək. Və deməli bu ə, iş ə, Hamsə 16 vurax 8 bölək 16 üstəcə 8 günə yerinə yetirilirsə işin hamısı 1dir. Ta ki işin 80-də 15 hissəsində t günə yerinə yetirib bizə deyir həmin t-ni tapmaq lazımdır. t bərabərdir 80-də 15 üstəgəl 24-də vurax, hə, vururuq. Vurax. Vurax 24-də 16 vurax 8 ixtisar gedir 3. 5 alırıq 1 günə. Deməli işin 80-də 15 hissəsini ikisi birlikdə 1 bir günə yerinə yetirir. Əvvəldə 5 gün Sərdarla Hüseyn işləmişdi. 5 gün, 1 gün, cəmi iş 6 günə yerinə yetirilmiş olur. B variantı. Keçək 18-ə. 18-də deyir ki x-in 70-dən böyük olmayan natural qiymətləri üçün, yəni x kiçik bərabərdir 70 x bölünsün x + 3 kəsrlərindən neçəsi ixtisar olunmayandır? Əgər biz bu kəsrin tərsinə baxsaq, əsas odur bizə sayı lazımdır, fərqi yoxdur. Yəni surət və məxrəcin yerini dəyişib də sayı tapsaq yenə də həmin kəsrlərin sayını tapmış olarıq. E, belə daha rahatdır 1 + 3 bölünsün x və burada biz alırıq ki, e, bu kəsrin, yəni 3 bölünsün x kəsrinin ixtisar olunması üçün x 3-ə bölünən, e, yəni, bölünən natural ədədlər olmalıdır. Yəni 1-dən 70-ə qədər 3-ə bölünən natural ədədləri ora yazanda həmin kəsri ixtisar olunacaq. Amma ixtisar olunmayanlar lazımdır. Onda biz ixtisar olunanların sayını taparıq, çünki onun sayını tapmaqda rahatdı və bütün belə kəsrlərin sayından da ixtisar olunan kəsrlərin sayını çıxsa yerdə ixtisar olunmayan kəsrlərin sayı qalacaq. Ə indi 1-dən 70-ə qədər 3-ə bölünən natural ədədlərin sayını tapılması qaydası belədir. İlk bölünən 3dür, 6, 9 və s.ə. sonuncuda 70-dən əvvəl 69 var. 69-dan çıxırıq 3-ü, bölürük 3-ə, üstünə 1 gəlirik. E, 23 dənə ixtisar olunandır. İxtisar olunan İxtisar olunmayanların sayı da tapmaq üçün ümumi 70 dənə kəsr ola bilər, çünki x 70 qiymət ala bilər. 70-dan 23 çıxarıq, 747-si qalar. Ə, i̇xtisar. Demək, ə, olunmayanlar A variantı. 19. 19 da oxşar tipli sualdır. Yenə burada x x-in 50-dən böyük olmayan natural qiymətləri dediyi üçün x <= 50-dir tərsinə baxacağıq e, bayaqki kimi x e, bölünsün x1 + 4 bölünsün x. Burda artıq x-ə e, biz 4-ə bölünən e, natural ədəd yox, birbaşa 2-yə bölünənlər kimi baxmalıyıq çünki əsas bizə məqsəd e, ixtisar olunmaqdır. 4 də istənilən cüt ədədlə ixtisar olunur. Yəni həmin cüt ədədlərin içərisinə 10-su da 4-ə bölünən ədədlər olacaq. E, ancaq bütün ədədlər çoxluğunun yəni ixtisar olunan Ə, bütün ədədlər çoxluğunu bizə birbaşa 2-yə bölünən ədədlər təşkil edir. Onda 1-dən 50-yə qədər 2-yə bölünənlərin sayını tapaq. 2, 4, 6 və s. Sonuncu elə 50 özü də bölünür. 50-dən çıxırıq 2-ni, bölürük 2-yə, üstünə 1 gəlirik. 48 2-yə bölürük 24, üstünə 1 gəldik 25. 25 yenə ixtisar olunanlardır. İxtisar olunan İxtisar olunmayanların sayı tapmaq üçün isə bütün belə kəsrlərdən, yəni sayından 50-dən ixtisar olanların sayını çıxırıq. Yerdə yerə 25-i ixtisar olunmayan qalır, 19-a cavab olur B variantı. 20-yə baxaq. 20-də bu gördüyümüz kəsrin, gəlin bunu bir başqa misal üzərində izah eləyək. Elə buna mən bir e, x deyəcəm. Buna bir x dedim bu kəsrə. Bu məxrəcdə olan kəsrə də bir x desək, bərabərdir x-ə. Olur 4 üstdə 5 bölünsün x bərabərdir x-ə. Hər tərəfi x-ə vururam. x kvadrat - 4x bir tərəfə yığıram - 5 = 0. Vieta teoreminin köməyi ilə kökləri tapırıq ki, -1 və 5-dir. Bu kəsrin cavabı da Ancaq müsbət ədəd ola bilər. Ona görə də cavabımız olur 5, mənfi 1 olmaz. Cavab olur E variantı.